Rusiya Müdafiə Naziri Sergey Şoygu gözlənilmədən Moskvadakı hərbi komissarlıqlardan birinə daxil olub və oradakı iş şəraitindən narazılığını ifadə edib. Müdafiə Naziri hərbi komissarlıqda otaqlardan birinə qəfildən daxil olub. Orada işləyən qadınlar naziri görəndə özlərini itiriblər. Müdafiə Naziri isə hərbi komissarlıqda iş şəraitindən narazılıq edib. Sizdə mikrodalğalı soba var, soyuducu var, amma başqa hərbi komissarlıqlarla elektron əlaqə saxlamaq üçün kompüterlər yoxdur. Siz hansısa partizanlarsınız ki, ağac oyuğuna məktub doldurursunuz, bu nə işdir belə Şoygu bildirib. А компьютеры, чтобы по электронке связаться с другим военкоматом, нет. Ячейка, почта. Вы что, как партизан это? До блок письма закладываете. Ну, все это за работу так. Я это не к вам, извините. Да. Это не к вам. Да. Очень хорошо. Я закладываю. Ну, вот к этому. К этому так. Ну, вообще, у нас, когда приезжает, либо снимает, либо назначает.